Bakıda yol nəqliyyat hadisəsi olub. Fövqəladə Hallar Nazirliyinin Mətbuat xidmətindən reporta bildirilib ki, hadisə bugün günorta saatlarında paytaxtın Binəqədi rayonu ərazisində qeydə alınıb. Belə ki, hadisə yerinə gedən Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə xidmətinin yanğınsöndürən avtomobili qəzaya uğrayıb. Nəticədə nazirliyin bir neçə əməkdaşı xəsarət alıb. Məlumata görə yaralanan şəxslərdən birinin müalicəsi davam etdirilir. Digərlərinə isə ambulator yardım göstərilərək evə buraxılıb. Faktla bağlı araşdırma aparılır.